Komissiya təfərrüatı ilə Milli Məclisin növbədən kənar sessiyasının növbəti plenar iclası keçirilib. 2018-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun 3-cü oxunuşda qəbul olunub. İclasda Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsi haqqında qanuna dəyişikliklər də müzakirə edilib. Bildirilib ki, ölkədə minimum pensiya məbləği və əmək haqlarının artması ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin 200 milyon manat və işsizlikdən Sığorta Fondunun 2018-ci il büdcəsinin icrası nəticəsində yaranmış qalıq vəsaitindən fondun gəlir və xərclərinin 15 milyon manat artırılması zərurəti yaranıb. Həmin xərclərin qarşılanması üçün 2019-cu ildə məcburi dövlət sosial sığorta haqları üzrə vəsaitlərin 350 milyon manat məbləğində əlavə daxil olması nəzərdə tutulur. Bununla əlaqədar əlavə xərclərin maliyyə təminatı üçün 2019-cu il üzrə icmal büdcəsinin xərclərinin yuxarı həddinin 215 milyon manat artırılması və dövlət büdcəsindən Dövlət Sosial Müdafiə Fondunun gəlir və xərclərinin balanslaşdırılması üçün fonda ayrılan vəsaitin məbləğinin 150 milyon manat azaldılması planlaşdırılır. Müzakirələrdən sonra dəyişikliklər səsvermeyə qoyularaq birinci oxunuşda qəbul edilib.